Dövlət məmurları dəbdəbə yarışındadır. Belə ki, Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin Maliyyə İdarəsinin Hesabat və Balans şöbəsinin baş mütəxəssisi Fərmanov Namiq Cavanşiroğlu yaxın günlərdə oğluna Elux Event Hall məkanında təmtəraqlı toy mərasimi keçirib. O toy dövlət tədbirindən seçilməyəcək qədər dəbdəbəli şəkildə qeyd edib. Bölgə TV Tribuna Info istinadən xəbər verir ki, ölkənin aparıcı müğənniləri Aygün Kazımova, Röya və digər məşhur müğənnilər toyda iştirak edib. Toyda müğənnilərə 150 min manat pul xərclənib. Gələn qonaqlar arasında 11 saylı Quba xüsusi təyinatlı yol istismarı MMC-nin direktoru Hikmət Seyidov da olub. Seyidov toya ailəsi ilə birlikdə qatılıb və 20 min ABŞ dolları dəyərində qızıl brilyant hədiyyə təqdim edib. Maraqlıdır ki, dövlət qulluğunda çalışan şəxslərin belə yüksək dəyərli hədiyyələr alması və verməsi etik davranış qaydaları və vəzifə səlahiyyətindən sui-istifadə ehtimalı kontekstində suallar doğurur. Yəni, dövlət sektorunda çalışanların özəl tədbirlərində nümayiş etdirilən dəbdəbə büdcə pulları ilə lüks həyat təsəvvürünü gücləndirir. Belə hallar vətəndaşlar arasında sosial ədalət duyğusuna mənfi təsir göstərir. Rəna Rövşən qızı, BTV.